Selam dostlar, her birinizi PowerPoint'in dördüncü dersinde hoş gördük. Bugün biz dersimizde PowerPoint'de bakacağımız ise paragraf hissəsidir. Paragrafda hansı komutlar var, hansı işlərə yarayır, nə işlər görməliyik biz orada. Bunlara baxacaq bugün dərsimizdə. İlk növbədə birinci hissəni verdim. Və buranı bu hərflərlə biz bazlaşdırmaq istəyirəm və başlıqdan yazmasını istəyirəm. Birinci növbədə bu hissəyle bullet ilə başlayaq dostlar. Bu hissə nə işə yarayır? Məsələn, altına sətirlər yazmaq istəyirsiniz və hər sətirin başlığında nöqtələrin qoyulmasını və yaxud da belə hər hansı bir fiqurların qoyulmasını istəyirsiniz. Onları buradan seçə və yazını yaza bilərsiniz. Ancaq, məsələn, ikinci sətirə keçdiyinizdə həmin yazıda o yerləri nədən qoymayacaq? Niyə qoymayacaq? Çünki bu yəni PowerPoint-də işlədiyiniz bu hissə gördüyünüz kimi təkcə bir necə deyirlər bunun adını bilmirəm. Pəncərə deyək bundan. Təkcə bir pəncərədən ibarətdir və bu pəncərədə siz ancaq yazını bir dənə yazını yaza bilərsiniz. Və bu yazıda başqa bir şeylər əlavə edə bilməzsiniz. Yəni həmin o sətirin içində yazdığınız yer sadəcə necə deyirlər, bir sətir kimi nəzərə tutulur. Yəni, həmin bir bayaq göstərdiyim pəncərənin içində yazdığımız yazı bir sətir kimi nəzərə tutulur və orada ikinci sətirə keçmək olmur. Bunun üçün textbox deyək və buradan belə bir pəncərə açdığımızda yazı yazmağa başlamaq istədiyimizdə məsələn, bununla izah edək dərsimizin qalan hissəsini. Məsələn, siz burada seçdiniz hər hansı bir başlıq seçdiniz. Məsələn, belə olsun başlığı və yazıları yazmağa başladınız. Mən yazaq, Excel yazaq. Excel yazdıq, yəni telefonunda iki sətirə gedir. Qarşısına yenə həmin oxşu arasında özü qoydum. Word yazaq və yenə Enter vurduğumda gördüyünüz kimi növbəti hissələrə özü avtomatik olaraq oxşarısını qoyaraq keçir. Bu bizə Word proqramından da tanış bir komandadır deyək. Yəni bu komanda ilə biz Word proqramından da tanışıq. Orada da belə yazıların yazılması üçün həmin bir tip komandalardan istifadə olunurdu. Növbədə bu hissə yenə həmin kimi bulletlər hissəsidir və burada ancaq müxtəlif yazılar var. Məsələn, tutaq ki, hər hansı bir test formasıdır və test formasında cavablar var. A, B, C cavablardır. Məsələn, A variantında 1 olsun, B variantında 2 olsun, C variantında 3, D-də 4, Y-də 5 olsun. Gördüyünüz üçün bu formatda yaza və testinizi tərtib edə bilərsiniz. Silək. Növbəti hissədən ibarətdir dostlar. Bu bildiyiniz kimi bu hissə niyə aktiv deyil bilmirəm. Baxın, bu hissə abzas yerləri qoymaq üçün istifadə olunur. Həmçinin siz bunu klaviaturanızdan tab düyməsi vasitəsilə edə bilərsiniz. Tab düyməsinin yəni funksiyasını yerinə yetirir deyə bilərik. Yəni tab düyməsi zəki abzas yeri buraxmaq üçün istifadə olunur. Bu da abzas yeri buraxmaq üçün istifadə olunur. Yəni sizin qarşıya gəlməyiniz üçün gəlməyiniz lazımdırsa əgər və yaxud da abzas yeri qoymaqsınızsa burada test düyməsi ilə deyil, həmin o abzas vasitəsi ilə gəlməyiniz daha məsləhətdir. Yəni, abzasla gəlməyiniz daha məsləhətdir olardı sizin üçün. Bu abzasla ilə gəlmək üçün, bu da geri getmək üçün istifadə olunur. Bunlar da digər proqramlardan bildiyiniz kimi hərfləri sol tərəfdən yazmaq, ortadan yazmaq, sağ tərəfdən yazmaq və yazılmış mətinin kənarlarını düzgün gətirmək üçün istifadə olunur. Yəni, yazılmış mətinin kənarları, qıraqları tam hamısında eyni formatda gəlir. Bura nə işə yarayır? Bura kolumlara ayırmaq üçün istifadə olunur. Yəni, two kolum desək, məsələn, yazdıq. Alt enter dediyimizdə növbəti koluma istifadə və yazıları yazmağa başladım. Yəni, burada iki kolum var. Məsələn, C hərfini basıda saxladıq. Hal-hazırda kolum yoxdur. Üzr istəyirəm.
Tur konumuzda değil. O zaman bu yeni yazılacaktır. Ha, burada kolumları ayrı ayrı yazıyoruz. Bakalım. Gördüğünüz gibi ayırdığımızda kolumları özü ayrı ayrı yazır. Ancak çıkarttığım bakın. Yani hamısı C olduğu için biz görmüyoruz tabii ki onu. Yani kolumları ayrı ayrı yazar. Gedir belə. Yani eğer tabii ki istesez bu hissedən sıraya kolumla deyabilirsiniz. Bakın yani 3 tane kolumları böldü və yaxud da more columns'dan burada kolumların sayını da təyin edə və kolumları çoxalda bilərsiniz dostlar. Növbəti baxacağımız isə bu hissədir. Bu nə işə yarayır? Bu sətirlər arası məsafəni böyütmək, kiçiltmək, yəni bir sözlə düzəltmək üçün istifadə olunur. Məsələn, nə yazar? Baxdığımız kimi yazar. Bağışlayayım. Olan kolum deyək. Word ve PowerPoint. Ve PowerPoint dedi. Yani burada 3 tane sətir var dostlar. Baxın, özünüzün gördüğü gibi 3 sətir var. Həmin bu sətirlər arasındakı məsafələri baxın, büyüdür, büyüdür. Line spacing optionundan gedərək isə bu hissələri dəyişdirə bilərsiniz. Yəni, alignment left, yani left, sol doğru yazsın. Before text, yani yazdığımız mətindən sonraki hissə sıfırdır. Spacing, bu hissədən də aralarındakı məsafələri dəyişdirə bilirsiniz. Belə. Hamısı getdi. Bu hissəyə qutardıq dostlar. Növbəti isə text direction. Text direction yazdığımız mətnin necə deyirlər, yazı tipini, yəni form tipini yox, hansı tərəfə doğru yazıldığını dəyişmək üçün istifadə olunur. Yazaq. Netflix'ten hayvist yazdık. Bakın dostlar, bu hissedə ne istəyirəm ki, yazdığım sözün, yazdığım daha doğrusu hissəni, söz birləşməsini bütün hərfləri, yəni sözdə sözlərin, hər bir sözün baş hərfləri böyük yazılsın. Onun üçün bu hissədən gəlirik və capitalize içiyor dediyimizdə hər bir sözün baş hərfini böyük yazdım. Yəni burada vənin baş hərfi böyük olmasa bizə lazım deyil. Gördüyünüz üçün belə edə bilərik. Bu bizim əvvəlki dərsimizdən bir hissəydi. Yəni təkrar etmiş olduq anda. Yazdıq dostlar belə. Text direction deyərək, baxın yazını formatını dəyişdim. Bu tip yazdım. Yuxarıdan aşağı yazdım. Yəni bu belə deyək. Biz buradan belə dediyimizdə gördüyünüz kimi yazının tərsinə yazır. Belə dediyimizdə bu bir tərəfə çevirir. Belə dediyimizdə yuxarıdan aşağı yazır. Niyə belə olur? Çünki bu biraz balacadır, ona belə belə olur. Nə qədər yana uzatsaq, qədər olur. Belə aşağı Azərbaycan, dövlət, neft və sənaye, universiteti formasında yazdı dostlar. Yenə hər şey getdi. Align text nə deməkdir? Məsələn, biz bura hər hansı bir yazı yazdıq, Excel yazaq. Excel yazdıq. Excel-i hissələrə, yəni hər başqa-başqa hissələrə yerləşdirmək istəyirik. Bu niyə böyümür? Nə? Başım. Deyək. Yeni slide deyək. Bu slide-ı buradan kəsərək. Slide-da burada Excel yazaq. Align text deyərək, baxın,
yerini buradan değiştirebilirik. Yani hara isteseniz orada yerleştirme için istifade olunur. Top baş yukarıda, middle ortada, bottom aşağıda. More option diyerek isə buradan horizontal yaxud da siz burada qıraqlardakı xətləri, məsələn left margin, sol tərəfdəki margindir. Right margin, sağ tərəfdəki margin, yəni bu hissədəki margin, bu hissədəki margin. Top margin yuxarıdan olan hissədir, bottom margin isə aşağıdan olan hissədir. Buradan dəyişdirərsiniz. Yəni sizə necə olur, onu da o formada eləyə bilərsiniz dostlar. Növbəti isə Convert to Smart Art. Bu nə deməkdir? Convert to Smart Art vasitəsilə biz bunu siləyik, bunu biraz böyüdək. Convert to Smart Art'la dostlar, biz burada müxtəlif tür figurlar qoya bilərik. Bu, təbii ki, prezentasiyalarda istifadə olunur ilə əsasən. Məsələn, biz burada necə deyək, bura Excel yazaraq. Excel yazdıq. Burada nə yazıq? Burada PowerPoint yazıq. Və məsələn, baxın, məsələn, Excel 2 hissəsini təmin edə bilərik, cədvəllər və yaxud yazıqları, cədvəllər, formalar yazıq. Formalar yazdıq. Word-a aid ərizələr yazıq. Dokumentlər yazıq. PowerPoint-də yəni həmçinin PowerPoint-də yazmağa ehtiyac yoxdur. Yəni belə yazaraq özünüz üçün buradan başqa-başqa tiplərini seçə bilərsiniz. Yəni necə istəyirsinizsə həmin formatda seçə bilərsiniz. Baxın, belə tiplər də var. Yəni bunlarla da işləyə bilərsiniz. İki dənəsini saxlayaraq saxladım mən. Bu formatda da saxlaya bilərsiniz dostlar. Necə istəyirsinizsə sizə gözünüzə necə xoşdursa həmin formada eləyib öz prezentasiyanızı hazırlaya bilərsiniz. Və bizim buradakı növbəti qalan hissəmiz nə oldu? Smart Art-ı da bildik. Yəni, əmin Smart Art-dakı hər hansı bir yeri fərq etməz. Seçərək. Baxın, Convert Smart Art, yəni bunlardan hər hansı birini seçərək, yəni hansı sizə daha yaxşı, daha rahat gəlirsə, məsələn, bu tip bir figur lazımdır. Burada birini yazırsınız, burada başqasını yazırsınız, burada başqasını yazırsınız və buradan həll edirsiniz. Baxın, ancaq bunu açdığımızda yuxarıda iki dənə də başqa pəncərələr açır. Design və format pəncərələr. Həmin bu pəncərələrdə olan içərdəki yazıları, formatları gələn dərsimizdə öyrənəcəyik dostlar. Bugünkü dərsimizdən bu qədər. Biz nə öyrəndik? Bugün home menüsünda paragraf hissəsini öyrənmiş olduq. Əgər dərsimizdən məmnun qaldıysanız və sizin üçün yararlı olduqsa bəyənməyi, mümkünsə paylaşmağı unutmayın. Gələn dərslərdən xəbərdar olmaq üçün bu hissədən kanalıma abunə olmalı və sizin üçün ayırdığım buradakı videoya tanış olmağı unutmayın dostlar. Gələn dərsimizdə görüşərik. Sağ olun.